bahşiş kesin götürsünler, şekil dağılsın. Evet, bir şarkı düzenlenir. Birinci defa düzenlenir. Kalkak da. Nereye yok? Gülümse Hanım, sizin o çalan uşaklar var mı o talebeler? Çok sağ olun. Ben Bahri Mellim. Bahri Mellim, öpürem sizi. Ha, sizi kadar herhalde bir iş görebilmeli için. Yani bu yolun ilk yolcularından biri de sizsiniz. Bizim bugünkü tedbir. Çok efki Bahri Mellim. Siz burada iştirak edemelisiniz. Takırmada gidelim canım. Bəli, çok güzel demeli. Merasim 15 dakikadan sonra başlayacak. Bu mərasimdə Azərbaycan Xalq Cümhuriyyəti liderlərinin Gəncədə qarşılanması, Milli Şuranın rəhbəri Məmməd Əmir Rəsulzadənin və eyni zamanda siz yaxşı bilərsiniz Müharib müəllim, birinci kabina üzvlərinin. Bilirsiniz ki, 28 may Tiflisdə elan olunsa, ancaq 18 ildən sonra mayın 16-sında Gəncəyə köçdü. Və Gəncədə onların Azərbaycan Xalq Cümhuriyyəti liderlərinin Gəncədə qarşılanması mərasimi gözəl bir ideyadır. Özünüz bilirsiniz ki, Azərbaycan Xalq Cümhuriyyətinin talib məsələləri Gəncədə həll olundu. Yəni o zaman devlətinin işbirliyi olması haqqında Gəncədə sərəncam imzalanmışdı. Bayrağımız haqqında qanun orada imzalanmışdı. Eyni zamanda səfərbərlik, yəni bütün Azərbaycan gənclərinin səfərbərlik məsələsi, eyni zamanda təhsil məsələsi. Və ona görə də Gəncə bizim üçün çox müqəddəsdir və bilirsiniz ki, oradakı dövlət alimlərinin də bir çoxu, başda Fətəli xan, Xalisqi olmaqla, onlar hamısı əslən Gəncədən idilər. Nəsib bəy Yusuf bəyli, Həsən bəy Ağayır, Xudadat bəy Rəfi bəyli, Ələkbər bəy Rəfi bəyli, İsmail Ziyadxanov qardaşları. Bəli, ancaq siz təsəvvür edin ki, bu adlarını çəkdiyim insanların 90%-i. Xüsusilə o zaman 27 aprel hadisələrindən sonra Xalq Cümhuriyyətinin ilk qurbanları Xudadat bəy Rəfi bəyli və İsmail xan Ziyadxanov oldu. Çox bu saat mən... Bəli. Tamamilə düzdür. Əlbəttə ki, bunu Məmməd Əmin sözləri ilə desək, Bakı o zaman Azərbaycanın düşünən bir beyni idi. Bakısız Azərbaycan ola bilməzdi və siz tamamilə haqlısınız. Yəni ki, Bakını azad etmək üçün o zamanki Azərbaycan Xalq Cümhuriyyətinin də cəmisi 600 nəfərdən ibarət bir qoşunu var idi. Onunla heç bir iş görə bilməzdilər. Yəni elə 16-sı günlük Gəncədə qarşılanandan sonra eyni zamanda bildiyiniz kimi Nuru Paşa
ordaydı, Kafkas İslam Ordusu'nun komandanı. Ve en mühim meselelerden biri de Mehmet Emin Resulzade'nin hemin günü seheri deməli Türkiye yola düşmesi oldu ki, Kafkas ordusunun sayını 10 minden çok artırdılar. Ona göre ki, resmi məlumatlarda gösterildi ki, Şamiyanın elinde o zaman 14 minden artık kırmızı işgalçı, terrorçu ordu var idi. Ve aynı zamanda Yevlağa kimi bütün Azerbaycan arazileri tutulmuştu. Dünen çok haklı olarak bizim hürmetli alimimiz Cemil Həsənli böyle bir ifade işletti ki, eğer elan olunması Gəncədə'de devri, bunlar hamısı çok güzeldi. Ancak Azerbaycan Xalq Cumhuriyeti'nin 23 aylık esas faaliyetlerinden biri Azerbaycan koşunlarının, kardeş Türk ordusunun koşunlarıyla birleşerek Bakı şehrini işgaldan azad etmesi, bu en büyük 15 sentyabr hadiseleri, en mühim, en tarihi məqamlardan, şerefli tarihimizde biridir. Gəncədən, yani bugünkü bizim məclisimizi nəzərdə tutur. Çok heyf ki, varislərdən Gəncədə yaşayanlar yoxdur. Çok azdı Gəncədə. Ve Nəsib bəy Yusuf bəylinin qohumu iştirak. Rafat bəyi biz buradan təbrik edirik. Mən həmsə onun evinin nəzir qonağı olmuşam. O evde Nəsib bəy Yusuf bəyli, eyni zamanda Eyyub Xan Budaqov kimi sonradan çok görkəmli dövlət xadimi, eyni zamanda bizim Milli Elmlər Akademiyasının vitse-prezidenti Cuvarlı. Çingiz Cuvarlı, yəni ki, bəli, yəni onlar da həmin o binada doğulmuşlar. İndi Rafat Bey'in bacısı gelecek, bu meclisimizde iştirak edilecek, yine bu dəqiqələrdə gelmelidir. Eyni zamanda bu meclisimizde 7 mükafat nəzərdə tutulub. Bu mükafatlardan her birinde onu oxumağa vaxt yoxdur. Biz deməli Cumhuriyet Bayramının 90 illiyi münasibetiyle əsasən ancaq mətbuat işçilerini nəzərdə tutmuşuq. Ayna Zerkala gazetini, 525. gazeti, eyni zamanda bizim bugünkü o əsərin müəllifi Arif Məmmədovu, eyni zamanda o işin ideya rəhbəri, bəli, Yüksəl Bağırovu, eyni zamanda bizim ictimai televiziyanın rəhbərliyini və Qərənfil Xəlilovanı, çünki Azərbaycan Xalq Cumhuriyyətinin 90 illik bayramının bu qarşılanması ərəfəsində onlar büyük defa keşlik gösterdiler, büyük işler gördüler. Sağ olun, bu bayram ərəfəsində ne bahsedersiniz telefonumla müəyyən suallarınıza cevap verebilirim. İndi xanım da iştirak edir məclisimizde. Mən çok kişi bir qismiyle tanış etdim, ancak sonradan sizin nümayəndəniz bu bayramı təfsilatıyla sizə izah edəcək. Çok sağ olun ki, bu əziz gündə çok əziz insanlarla söhbət etdik. Çok Ben oradan sizden mümkünse deriz.
bir tane de yanım. Bir tane de, bir tane de. Ти дала встань, да? Thank you.
Cumhuriyet varislerinin nesinden olanlar da bugün görüş geçiriləcəkdir. İkinci önemli əlamətlər bir tədbir isə Cumhuriyetin 90 dediyinə həsr olunmuş Cumhuriyet xadimlərinin Gəncədə qarşılanma mərasiminə həsr edilmiş tablodur. Yəni tablonun təqdimatından sonra isə biz Cumhuriyet tədqiqi, təbliği ilə bağlı yıl boyu mütəmadi iş aparmış bizim kütləvi informasiya vasitələrinin bir qismini bugünkü tədqiqin təşkilatçılarından olan Cavad Xan adına Tarix Mədəniyyət Fondunun təqdir diplomla təqdir edilməsi mərhələsinə keçəcək. Və ən önəmlisi, bir saat yarım ərzində nəzərdə tutulmuş bu tədqiqin yarım saatini təbii ki, hamımızın qəlbində o varislərlə ünsiyyət imkanından nail olmaq həsrəti var. O baxımdan kütləvi informasiya vasitələrindən və hər birimizin də onlarla ünsiyyəti üçün də yarım saatlik vaxt ayrılması nəzərdə tutulmuş. Və bu baxımdan mən istərdim ki, ilk öncə Azərbaycan Xalq Cümhuriyyətinin dövlətçiliyimiz tarixində tutduğu yer, onun Azərbaycan dövlətçiliyində, sivil dövlətçilikdə təməl addımlarının atılması baxımından əhəmiyyətinə dair bir neçə kəlmə yenə də olsa xatırlayaq, diqqətimizə qarşılıqlı olaraq çatdıraq. Yəni, təbiidir ki, uzun illər Rusiya imperiyasının Azərbaycanı işğal etməsindən sonra Azərbaycanın şimal hissəsində azadlıq, milli qurtuluş, milli özünə dərs yönündə aparılmış mücadilənin nəticəsi olaraq nəhayət 1918-ci il mayın 28-də Şərqdə ilk sivil dövlət quruluşu bəyan edildi. Yəni bu elə bir mərhələ idi ki, uzun illər milli istiqlal ideyası düşüncələrə sahib olsa da Azərbaycan ictimai siyasi fikrində proqramlaşaraq məhz mayın 28-də xalqın, millətin tərəqqisi yönündə həyata keçirilməsi işlərin əmələ çevrilməsi baxımından bir imkan yarandı, mərhələ yarandı. Və bu baxımdan Azərbaycan dövləti özünün bəyan etdiyi istiqlal bəyannaməsindəki prinsiplərə sona qədər sadiq qaldı. Əgər biz bu təməl addımları sadalasaq, çox vaxt aparmamaq üçün ən ümumilərini qeyd edək ki, ilk respublika, ilk parlament, yəni Azərbaycanın 20-ci yüzilliyində həyata keçirdiyi təməl addımlar, hakimiyyət bölgüsü, hüquqi dövlət yaradıcılığı prosesi, çox partiyalı sistem, vətəndaşların hüquq azadlıqlarının bərpa təmin olunması yönündə aparılması işlər, İslam dünyasında mütərəqqi bir nümunə olmaq, örnək olmaq və nəhayət dediyimiz kimi ictimai siyasi həyatın bütün sahələrində həyata keçirilmiş tədbirlər. Yəni bu elə bir mərhələdir ki, milli dövlət quruculuğu üçün çox çətin bir gərgin anda Cənubi Qafqazın bütün belə deyək, dünyada beynəlxalq rəqabət meydanına çevrildiyi bir vəziyyətdə xarici təcavüzə qarşı Qafqaz müsəlmanlarının fiziki qırılımının qarşısını almaq üçün aparılan mücadilədə eyni zamanda böyük iradə, cəsarət, məsuliyyət tələb edirdi ki, bu işlərin belə deyək, yükün altına girəsən və bir qrup Azərbaycanın ən mütərəqqi ziyalıları, tərəqqipərvər insanları bu yükü, bu məsuliyyəti öz üzərlərinə götürdülər və bugün bizim belə deyək, təməl olaraq üzərində möhkəm dayandığımız 90 il müddətində heç cürə imtina etməyib, əksinə onun daha da belə deyək, demokratiyanın, cumhuriyyətin xalqa xidmət etməsi üçün çalışmaq yönündə bir mirasa sahib olmuşuq. Yəni, bizim burada cumhuriyyət tədqiqatçılarımız hörmətli iştirak edirlər. Təbii ki, biz bir-birimizin qarşılıqlı surətdə hamımız təqdimatı keçirəcək. Amma cumhuriyyət tədqiqatçılarımız çox gözəl bilir ki, o vaxt həmin cumhuriyyət xadimləri nə demişlər? Cumhuriyyət ənam deyil, bəxşiş deyil, xalqa xidmət vasitəsidir. Və çox gözəl ki, biz 70-dən sonra bu cumhuriyyəti, Azərbaycan dövlətçiliyini istiqlalı bərpa edib, arzu edək ki, bundan sonra da bizim respublika Azərbaycan xalqına xidmət vasitəsi olunsun. Nə yaxşı ki, milli dövlət yıxılsa da milli məfkurə, milli düşüncə deyimlərdən silinmədi və Azərbaycan adında onu coğrafi, etnografik məzmundan çıxardıb, siyasi məna verib, bu günə Azərbaycan adında dövlət mövrü quran insanların xatirəsini bir daha bu gün yad edirik, bu gün əlamətdar tədbirimizlə. Və icazə verin, ilk öncə, təbii ki, bu tədbirdə iştirakçılar qismində Rəssamlar İttifaqının Kafiqi Ağəli müəllimi təqdim edeyim. Eyni zamanda Cavad Xan adına Tarix Mədəniyyət Fondunun təsisçisi, Cavad Xan nəslinin
belə deyək ki, 7-ci nəsildən nümayəndəsi, Cumhuriyyət tarixində Cavad xan nəslinin bilirsiniz iki böyük nümayəndəsi, Əbülfət xanın oğlu İsmail xan, Adil xan Ziyad xanla böyük töhfələr verib əkslər diplomatiya sahəsində, yəni o dövlət quruculuğu baxımından və o nəslin nümayəndəsi İsmail xanın nəticəsi İmran Ziyadlı iştirak edir. Və ilk öncə, deməli, bu əlamətlər təqdimin təşkilatçılarından olan Rəssamlar İttifaqının üzvü Ağali müəllimə verirəm. Çünki bu gözəl tablonu bizə bugün hədiyyə edən Rəssamlar İttifaqının siyasi elmlər namizədi Qərəqdur Qəlilovlar Azərbaycan Xalq Cumhuriyyətinin 91-ci münasibəti ilə Cavad xanın qonda adından təqdim tutumla əzabı altında Qərəmdi xanımın verilişləri yaxşı ki, var idi və həmin mövzuları işləri davam etdirdiyinə görə yenə də sizlərin sayənizdə Qərəmdi xanım ayrıca olaraq İctimai Televiziya Radio Yayınları şirkəti də bu diplomla, fərqli diplomla təqdim olunur. Yəni, bunu da mümkünsə ünvana çatdırarsınız. Və yəqin ki, Arif müəllim bizlərdən inciməz bu tablonun müəllifi, yəni ev sahibi kimi tarihlərini sona saxlamışıq. Azərbaycan Xalq Cumhuriyyətinin 94-cü münasibəti ilə Azərbaycan Rəssamlar İttifaqının üzvü Arif Məmmədov Cumhuriyyət xadimlərinin Gəncədə qarşılanması tablosuna görə fəxri diplomla təltif edir. Və eyni zamanda təbii ki, bu tablonun ideya müəllifi Yüksəl Tofiq oğlu Bağırov fəal təşkilatı dəstəyinə görə fəxri diplom. Cavad xan fondunun, Tarix Mədəniyyət fondunun mətbuat qrupunun rəhbəri Xanlar Bayramov bir başqa bir layihə ilə bağlı da öz fikirlərini söyləyəcəkdir və bu bizim tədqiqatçılar üçün, kütləvi informasiya vasitələri üçün də çox maraqlı olacaqdır. Amma bir öncə onu da deyim ki, əgər yəni yaddaş üçün çox maraqlı olan bir şəcərə ilə Şahverdi xandan başlayaraq Səlxanovla nəslinin şəcərəsi ilə də Cavad xan fondu bu tədbirdə iştirak edir. Onunla da yəni əldə etmək imkanınız var. Həmçinin bu tablonun təqvimdə əksi olunmuş belə bir təqvim də hazırlanıbdır ki, iştirakçılar bugünkü gündən xatirə olaraq da bunu əldə edə bilərlər. Və qeyd eləmək istəyirəm ki, bugün bizim tədbirdə eyni zamanda bu cür tabloların işıqlandırılması baxımından çox görmək gərəkli ola bir yer muzeylərdir. Və bu baxımdan bugün Azərbaycan Tarixi Muzeyinin əməkdaşlarının başda Zərifə xanım Dulayeva olmaqla həmin şöbələr burada iştirak edir, İstiqlal Muzeyinin əməkdaşları iştirak edir, Nərman Nərmanın Xatirə Muzeyinin əməkdaşları iştirak edir. Yəni, bu onunla bağlıdır. Mən qeyd eləmək istəyirəm ki, mən varislərin burada olmasından istifadə edib demək istəyirəm. Sizin evinizdə həmin Cumhuriyyət xadimləri ilə bağlı tarixi bir əşyalar, nələr varsa, onun üçün ən uzun ömürlü həmişə yaşar yer bizim muzeylərimizdir. O yarım saatlik müddətdə imkan tapıb, siz də bu müsiyyətə qoşulun ki, bizim muzey işçilərimiz də sizlə müsiyyətli ola bilsin. İndi isə icazənizlə mən istərdim ki, bir neçə kəlmə səmimi press sözlərini bildirmək üçün bizim Cumhuriyyət tədqiqatçılarımız da öz sözlərini desinlər. Cəmil Bəy, buyurun icazənizlə. Təşəkkür edirəm. Azərbaycan Xalq Cumhuriyyətinin qurulması 28 may millətimizin tarixində və tarixində ən önəmli günlərdən biridir. Və bir tarixçi olaraq demək istəyirəm ki, milli tariximizdə bu qədər əhəmiyyətli olan ikinci bir bayram yoxdur. Və bu bizim milli bayramımızdır. Bu 90 illik günlərində ümumiyyətlə İctimai həyatımızda, ictimai fikrimizdə Cumhuriyyət liderlərinin təbliğinə, tədqiqinə geniş yer ayrılmalıdır. Ən azından ona görə ki, bu adamlar 20-ci əsrin əvvəllərindən başlayaraq ilk 2-10 illikdə nəinki vaxtlarını, nəinki varidatlarını, eyni zamanda həyatlarını bu istiqlal uğrunda mübarizəyə sərf edərlər və bu böyük insanların Həsən bəy Zərdabidən başlayaraq gedən bir tarixi prosesi idi. Bunun Əli bəy Hüseynzadə, Əhməd Ağaoğlu, Topçubaş
İkinci belə bir dünyada tarixdə belə bir nümunə yoxdur. Osmanlı İmperatorluğu həmin dövrdə monarxiya bir dövləti idi. Cumhuriyyət liderlərinin intellektual potensialı, dünya görüşü, aldıqları təhsil, keçdikləri həyat yolu onlara imkan verdi ki, belə bir şəraitdə deməli bu cumhuriyyəti qursunlar. Və Rəsulzadənin sözləri ilə desək, bu insanlar Azərbaycan coğrafi, lingvistik bir kəlmə ikən ona siyasi məzmun verdilər və o dövrdən etibarən beynəlxalq münasibətlərə Azərbaycan dövləti daxil oldu. Mən Arif müəllimə çox təşəkkür edirəm. Belə gözəl tablo yaradıbdı və milli tariximizin, taleyimizin sənətdə əks olunması, sənət vasitəsilə ictimai şuura daxil olması heç şübhəsiz ki, mühüm hadisədir və ilk baxışda çox cəlb edici bir əsərdir bu. Burada Gəncənin görünüşü, Cumhuriyyət liderlərinin, Gəncə ziyalılarının, millətimizin tarixində və tarixində rolü olan adamların parlaq deməli, siması yaradılıbdır. Sənətin, o Rəsulzadənin sözü ilə desək, ədəbiyyatın və sənətin böyük qayəsi xalqa xidmət etməkdədir. Bu günlərdə biz bunun nümunəsini gördük. Bu nümunə təqdim olunan əsərin timsalında mən deməli Arif müəllimi təbrik edirəm və ümidvaram ki, onun sərgisi açılacaq və siz də böyük məmnuniyyətlə o sərgiyə baxacaqsınız. Sağ olun. Əziz dostlar, əziz qonaqlar, bugün burada təkcə Azərbaycan Xalq Cümhuriyyəti liderlərinin varisləri yox, Azərbaycan xalqının böyük ziyalıları əyləşir. Və tarixdə bu ən böyük xoşbəxtlikdir ki, bugün doğma varislər və mənəvi varislər, bunlar bir-birinə o qədər yaxındır ki, onlara aid etdi olmaz. Buna görə çox sevindim. Azərbaycan Xalq Cümhuriyyəti 23 ərzində nə edə bilərdir? Mənə belə gəlir ki, nə lazımsa onu etdi. O uzun illər boyu ki Albaniya, ki Atropatena, ki Amunlar, müəyyən adlar altında olan bu coğrafi məqamı ilk dəfə olaraq siyasi məqama çevirdi. Azərbaycan dilini dövlət dili ilan etdi. 1998-ci ilin dekabrında elə bir parlament yaratdı ki, bugün bizi bəyənməyən qərb o parlamentdən nümunə götürə bilər. Azərbaycanda kimlər yaşayırsa bu parlamentdə təmsil olunur. Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycanın milli ordusunu yaratdı. O ordu ki, bu gündə belə bir orduya ihtiyacımız var ki, Azərbaycanın ərazi bütövlüyünü təmin etsin. Azərbaycan Xalq Cümhuriyyəti dünyanın o zaman Azərbaycana kömək ola biləcəyi, eyni zamanda Azərbaycanda torpa vurma biləcəyi dövlətlərlə dil tapa bildi. Hər şeydən əvvəl Osmanlı dövlətinə müqavilə imzaladı. Əgər bir zaman zəif və mütəhərrik olan Azərbaycanı tanımayan İran dövlət, mən belə bir dövlət tanımıramsa, amma Azərbaycan Xalq Cümhuriyyəti liderləri İranı inandırdı və 1920-ci ilin martında İran Azərbaycanı deyyuri tanıdı. Və eyni zamanda Gürcüstanla bağlı nə qədər ərazi mübahisələrimiz olsa da, son nəticədə biz dost ola bildik, hətta hərbi pakt imzalaya bildik. Və onlarca çox şey sayılamaq olar. Və mənim parlament sənədləri əsasında, parlament tədqiqatlarında məlum olur ki, İlk, birinci dəfə sözdə 145 dəfə işlətmək olur. Mən Azərbaycan Xalq Cümhuriyyəti idi. Ancaq nələr edə bilmədi. Təbii ki, Azərbaycan tarixində ilk dəfə olaraq ədalətli bir seçkini keçirə bilmədi. Ona görə ki, 20-ci ilin apreli qoymadı. Və yəni ki, o dövr üçün Azərbaycan konstitusiyasını yarada bilmədi ki, təbii ki, o da tarixin sonraki dövrdə yaradı. Ancaq bugün hər bir Azərbaycanın fərqlədiyi Bakı Ceyhan Neft Kəməli ilə bağlı ilk uğuru da Bakı Batumi Neft Kəməli yerinə yetirdi. Və bu mənada mən deyirdim ki, Azərbaycan Xalq Cümhuriyyəti 23 ay ərzində nə lazımsa onu edə bildi. Və bu mənada bugün onun 90 illik bayramını hamı qeyd edir. Yəni, bununla bağlı bir tarixi cümləni deyib əsrləm ki, Azərbaycan Xalq Cümhuriyyəti bir də ona görə xoşbəxt dövlətdir ki, o zaman o yükü Azərbaycanın bütün ziyaları içində daşıdı. Və buna görə də, yəni kimisə lap irəli aparmağa, kimisə lap kölgədə olma günahdır. Və bu mənada Azərbaycan Xalq Cümhuriyyətinin bayramı Cəmil müəllim qeyd etdiyi kimi tarixi bayramdır. Bu tablonla bağlı mən bir neçə cümlə deməsi deyirəm. 1919-cu ilin sentyabrında Azərbaycan
deyirdi Şirvanı xilas edin. Bugün o ildən 90 il keçir, ancaq Amerikanın görkəmli dövlət başçısı Abraham Lincoln'un bir Amerikan xalqına müraciəti vardır. Deyir, bütün ümidinizi zəncirlərə bağlamayın. Amerikanın imkanlı adamları sizsiz, Amerikanın birinci siz müdafiə edin, o qara zəncidə arxada gəlsin. Tarix müəllimlə mən 3 ildir tanışam. Onun emalatxanasına gedirəm, ona emalatxana demək də düzgün deyil. Bugün ola bilsin ki, o şəkildə çoxlu adamla şəhid çıxır onun fəaliyyətinə. Rəssamlar ittifadı ola bilər, kimlər ola bilər, amma o ədaləsizdir. Tarix müəllimin həyat tərzi, yaradıcılığı o qədər ağır vəziyyətdədir ki, mən biraz ucaz yalnız bilmək istəyirəm ki, Tarix müəllimin bütün parametrlərə, bütün sahalarda kömək ehtiyacı var. Bizim borcumuz, kimin imkanı varsa o kömək eləməlidir. Bəli, Hüseyin müəllim edib, çox sağ olsun. Ancaq mənə bilir ki, Azərbaycanın 10 minlərlə Hüseyin müəllimləri var. Bəs onlar haradadırlar? Və Arif müəllimin evindəki olan tabloları dövlət səviyyəsində kimsə gəlirsə, bir gün, bir həftə onu şad edir, xoşbəxt edir. Şah İsmail Xətai bağlı ona bağlı tablosuna, Türk müsəlman soyqırımdan bağlı, Dədə Qorqudan bağlı, hamı onu sözlə xoşbəxt edir. Amma əmələ gələndə o tabloları hamısı da toz basıb, onun emalatına dediğimiz yerdədir. Mənə belə gəlir ki, axı bizim xalqımız böyük xalqdır. Bu xalq Hacı Zeynalabdin Tayyib kimi böyük dahi yetirib ki, Azərbaycanın həyatı ilə bağlı nə varsa, onun əli olub, onun köməyi olub. Əgər bir gün bizim Arif müəllimə kömək imkanımız yoxdur, kömək etməyə haqqımız var və kömək etməli. Və bu mənədə mən bir daha rəssam qardaşımızı bildirirəm ki, bu tabloya görə çox sağ olun. O tablo bütün Azərbaycandır. Yəni, bugün bu Azərbaycana xoşbəxti verən, bu Azərbaycanı dünyada tanıtdıran böyük insanlar orada var və bugün onun varisləri təkcə bir oturan, onun qan qonları yox, onun mənəvi varisləri bu ölkədir, bu dövlətdir. Bu ölkə nə qədər çox inkişaf etsə, bir mənalı olaraq o insanlara minnətdardır, o insanlara borcludur. Və bu mənada da bugün siz o tablonu bizə çatdırırsa, mən də yəni ziyalı ortalıqdan sizə minnətdarım edirəm. Sağ olun. Çox sağ olun, Nurlan müəllim. Hər bir Azərbaycan vətəndaşı təbii ki, o varislik baxımından Söyün müəllim haqqının bulunmalıdır və öz faydasını verməlidir. Siz çox gözəl qeyd elədiniz ki, burada iştirak edənlər təşkil Cumhuriyyət varislərinin nümayəndələri deyil, eyni zamanda həmin ideyalara bağlı olan insanlardır. Mən çox istərdim ki, elə bugün burada iştirak edənlərin, yəni ürək sözlərini bizə hörmətli yazışımız Anar çatdırsın, həm də Cumhuriyyət xadimlərinin varisi kimi. Buyuruz Anar. Çox sağ olun, dostum. Mən böyük növbədə hamını, birinci növbədə Cumhuriyyətin qurucularının varislərini bu gözəl Qarşan bayramımızın nəsibətində qədərini təbii edir. Doğrudan da 18-ci ildə Azərbaycan Cumhuriyyəti bu adına bu ərazidə yaranmasaydı, məlum deyil ki, gələcəkdə bizim dövlətimiz olacaqdı ya Azərbaycan parçalara, əyalətlərə bölünür. Əvvəz Rusiya imperiyasının sonrasarı ittifaqının tərkibində əriyəcək. Ona görə bu cümhuriyyətin əhəmiyyəti yalnız o yaşadığı kimi sayıq ərzində deyil. 20-ci əsrin bütün tarixi boyu özümüz əhəmiyyətini deyil. Və böyük millət xadimimiz Məhəmməd Əmir Rəsulzadə onun bir sözü var ki, biz biraz azadlığı adızdırıq. Amma bu azadlığın adı adımızın damağında 70 il qaldı. 70 ildən sonra nəhayət yenə də öz müstəqil dövlətimiz. Burada bugün 5 yarım rəhbərin iştirak edir. İkisi tablodadır, Ələkbər bəylə Qudrat bəy. İkisi də bu salondadır, İslam rəhbərliyi ilə Akif rəhbərli və mən də yarım rəhbərli, ona görə iki yarım deyirəm. Və mən rəhbərli rəssamımız Arif və Arif Məhmədov rəhbərdən görür deyirəm ki, belə gözəl bir əsər yaradır və bu əsərdə mənim əvlatlarım, babalarım da əks olundur. Çünki Ələkbər bəyəm 9-cu ildə ödəcəli ilə bir olmaq, bu da bəyəm faciə tarif olur. Erməni şahidləri, erməni müstəndikləri, erməni hakimin iştirakı ilə qısa bir prosesdən sonra, müddət prosesdən sonra
işler görmüş Şirinler Hüseyin Hanım bizim bu 90 yıllık Cumhuriyet'in 90 yıllığına hususi bir derdiyesi oldu. Azerbaycan gazetinin 28 Mayıs 1919. Yıl yani birlik yübreğini geniş gazette yani işıqlandırılması bakımından yübreğin ömrəsinin olduğu kimi yeniden yerimizin indiki bıraklarının latın mühendisinden şah belirtilir ve bu nüshalardan da elde edemek istedirler. Təbii ki, bugünkü tədbirden bir xatıra görürlerler. Bugün bizim Azerbaycan tarixinin patriarchı görkəmli bizim tariximiz Süleyman Əli Ağlı burada iştirak edir. Ama çok təsir ki, Süleyman Əli belə yerde eləşirsiniz ki, biz istərdik sizin de rəy sözünüzü işitək. Can sağlığı size. Onda icazənizle soluma salın rəy sözlərini diyarlı bugünkü tədbirdə. Mən də bəlkü siz qarşılarına bu Azərbaycan Cumhuriyyətinin 90 illik böyük bayramının nəsbətini istəyirəm, təbrik edirəm. Çünki bu doğrudan da hamımızın bayramıdır. Burada o Cumhuriyyət liderlərinin birbaşa varisləri var, ama bütün Azərbaycan xalqı o Cumhuriyyətin varisidir. Və bu baxımdan mən o Cumhuriyyət tarixi ilə bağlı bizim alimlərimiz danışdılar. Mən onların irsinə münasibət məsələsinə bir qısaca toxunmaq istəyirəm. O 70 il ərzində anam mənim dedi ki, hər cür vəlçilə istəyiblər ki, o tarixi saxtalaşdırsınlar, yaddaşlardan silinsinlər. Görünür, nə dərəcədə güclü bir iz qoyulub ki, bugünkü 15 ildən, 16 ildən artıq bu müddətdə bu tarix yenidən dirildi və 88-ci ildən hadisələrisin. Yadınızdadır ki, bu kişilərin unudulmuş adları, gördükləri işlər nə böyük birdən-birə müsət aldı. Mən bu, bizim bu tədbirdən əvvəl bu zalda təbiyyətə gəlir. Tablo oradadır, Teyvi müəllimin burada romanı çıxıb. Amma bununla belə bir, biz ümumiyyətlə fikirləşirəm ki, əlbəttə ki, bu Cumhuriyyət yaddaşı, Cumhuriyyət tarixi bizim hər birimizin öz işidir. Amma bundan da başqa bizim ümumilikdə xalqımızın işidir, cəmiyyətimizin işidir, dövlətimizin işidir. Və bu irsə münasibəti görünür ki, hər səviyyədə qorumaq və münasibət öldürmək lazımdır. Mən o anam müəllimin, bayaq bu cavabların da məclisində dedim və anam müəllimin də təklifinə qoşularaq Firdosiyə xanım, sizdən də bir xarş edərdim ki, burada o liderlərin qanuni varisləri əyləşiblər bunlar, bir Azərbaycan ziyalıları oturublar, bu məclisin adına dövlət hökumət qarşısında bir məsələ qaldıram. Mətbuat iştirakçılarına xarş edirəm bu məsələni yazsınlar. Bu yığantılar bağı var idi yadınızdadırsa, onun ortasında böyük bir simvalik heykəl var idi, böyük bariyyətlər qoyulmuşdu. Bu bağı indiyə kimi elə bir ki, yəsibə yoxdur, adı da yoxdur. O yığantılar bağına Cumhuriyyət bağı, Cumhuriyyət meydan adı verilsin. Orada bax bu tablonun iştirakçılarının heykəlləri daşa çevrilsin və o şəhərimizin mərkəzidir və bu xatirə artıq hər kəsin gözünün qabağında olmalıdır. Mən bir dəfə bu vaxtınızı almaq istəmirəm ki, burada qiymətli insanlar əyləşib. Hamımızı təbrik edirəm və ümid edirəm ki, bizim bundan sonraki yübileylərimiz daha möhtəşəm, daha layiqli qeyd olunacaq. Çox sağ mən çox qısa danışacağım. Mən burada əyləşən bütün varisləri rəhmətdən salamlayıram. Və demək istəyirəm ki, onların hamısı şəxsən mənim qəlbimdədir. Mən hər bir ürəyimdən keçirmişəm. Siz mənə bu qədər olmaqmışsınız, gözünüzün xəbəriniz yoxdur. Və demək istəyirəm ki, bizim ata-babalarımız, sizin ata-babalarınız Azərbaycanın inkişafı üçün bütün yolları açıblar. Yolu açmaq, yolu yaratmaq çətindir. O yollar açılır, o yolla yalnız ilərləmək qalır. Yəni, bundan böyük xidmət olmaz ki, onlar Azərbaycanın qarşısında eləyiblər. Hamımızın bayramı mübarək olsun. Çox sağ olun. Məhəmmədiyyətlə sözü, uzun illər Azərbaycan Cumhuriyyətinin tədqiqatçısı, Məhəmmədəmin Rəsulzadə İrsinin tədqiqatçısı, həmçinin Məhəmmədəmin Rəsulzadə İrsinin tədqiqatçı fondunun rəhbəri Nəsiman bəy Yaqubluya verirəm. Buyuruz, Nəsiman bəy. Sağ olun, hamınızı təbrik edirəm. Biz bura bu tablonun təqdimat mərasimi ilə toplaşmışıq. Mən bu tablonu Arif Bəyin Malakasında gedib görmüşəm və elə orada onu təbrik etmişəm, öz xoş arzularımı bildirmişəm. Doğrudan da Cumhuriyyət tariximiz həmişə sözlə, arxiv sənədləri ilə yazılıb və ictimai fikirə çatdırılıb.
gün gözümüz önündə çox gözəl bir tablo dayanıb. Doğrudan da böyük bir sənət əsəri dayanıb və mən çox sevinirəm ki, artıq belə görüntülərlə də Azərbaycan Xalq Cümhuriyyəti xalqa təqdim olunur. Amma istəyirəm bir məqama toxunam ki, yəni biz bu Cümhuriyyətin bayramını qeyd edirik, amma onun adını biraz düzgün deyək. Bəzi mənbələrdə təqdim edirlər ki, Cümhuriyyət bayramıdır, bəzi mənbələrdə biraz başqacaq. Bu istiqlal bayramıdır. Mən bu dövrü araşdıran bütün insanların və o dövrün devalacı bütün sənədlərlə tanış olmuşam. Bu bayramın adı İstiqlal bayramıdır və Ərəb-Fars sözlərinin lüğətində də baxdım ki, İstiqlal sözünün mənası nədir? Yeah.
əsərlərinin tarixində Rüstəm Mustafa Əliyev Ömər bu əsərlər bizim rəssamlar Cümhuriyyəti 20 il əvvəl azadlığımız, müstəqilimiz uğrunda əsl qəhrəmanlıq göstərərək oğlu Hüseyin Quluxanla 1804-cü ildə şəhid oldu. Bu hadisədən bir əsr sonra onun nəticələri İsmail xan və Ali xan müstəqilimiz uğrunda mübarizə qoşulub. Azərbaycan Xalq Cümhuriyyətinin elan olmasında və 22 aylıq fəaliyyəti dövründə qəhrəmancasına ilə Azərbaycan Xalq Cümhuriyyətinin xarici siyasətində, diplomatiyasında mühüm rol oynayır. İran diplomatik hərəkətlərin yaradılmasında və İranda ilk səfərimizin açılmasında Ziyadxanovların rolu əvəzsizdir. Azərbaycan Xalq Cümhuriyyətinin sürdüyündən dərhal sonra İsmail xanı Bakıda gezməsi Kəmil Səfəri bağında həbs edilib. İsmail xanın həyat yoldaşı, Qoşu Banu Mətavanın nəvəsi, Səmibər xanımın uzaq görəndiyi olmasa, İsmail xanın iki oğlu və iki gözü də depresiyalardan qarar edilmiş. Onun soyadı Ziyad bin Əsi, övladlarını Boşrik iqtilas etsə də, bu nəsilin Gəncədəki davamçıları tamamilə məhv edilmiş. Çox təəssüf etməliyim ki, indi bizim ata-baba yolumuzda Ulu Gəncə şəhərində bir nəfər olsa Ziyadxanovlar nəslinin nümayəndəsi yaşayır. Məlum edirəm ki, Cavadxan adına layiq və mədəniyyət fondu bir il fəaliyyət göstərir. Fondun iddiatın keçirilməsindəki dəstəyinə görə millət vəkili Mehriban Əliyevə fondumuzun rəhsə duyuyyətinin gözləri adı sandı ziyaretlərdir. Onlardan bir keçəsi mümkün mərkiz təşkilidir. Fondun nizamlarımızın uyğun olaraq Azərbaycan Xalq Cümhuriyyətinin 90 illik bayramı məsələtilə fondumuzun adından və informasiya nümayəndələrinin bir qədərini və etikollar təhsil etmişdir. Bu bayədə fondumuzun mətbuat qurumunda Xanlar Bayramı arxasında Cumhuriyet varislerinin kurullarını size təqdim edeyim.
İstənilir təbii ki, indi biz qeydiyyatdan götürək bəlkə elə stol arxasında kənarda yana əyləşən vardır. Yenə də özünə söz veriləcək, çıxış edəndə təqdim edəcək. Çünki elə nəsib olub ki, hətta bugün dəqiq bir məlumata görə eyni bir nəsədən olan qohumlar bir-birini tanımlıqlar. Bu görüşdə tanımağa onlar müvəffəq olurlar. Bax, bizim yaşadığımız, o xalqın yaşadığı faciə 90 il sonra qohumların bir-birindən xəbər tutması. Yəni bu ardıcıllıq baxımından üzrlü hesab edin, yəni qeydiyyat baxımından Əlizadə Zavuq Gəncə Üsyanının rəhbərlərindən, yəni rəhbəri Həsən Tatoğlunun nəvəsi burada iştirak edir, Zavuq Əlizadə. Müvəqqəbi olaraq faaliyyətini qoldurur. Amma indi daşlanma mərasimidir. Məkə
məkan, tarixi məkandır. Gəncənin məşhur binaları, məşhur çınarları və siz görürsünüz ki, Gəncə tərəfdən el atası, Gəncənin el atası kimi bir nəinki o statusu özünün ictimai fəaliyyəti ilə qazanmışdır. Ələkbər bəy Rəfibəyli və məşhur bir xadimə olmasına baxmayaraq, fədakarcasına Azərbaycan milli istiqlalına mücadilə aparmış o yolda Armud Molla Pişəməzadə. Qarşılayırlar Tiflisdən gələn Azərbaycan Milli Şurasının üzvlərini. Əl verərək görüşən sizin hamınızın təbii ki tanıdığınız Məhəmməd Əmin Rəsulzadə, arxada Nəsib bəy Yusif bəyli ki, Azərbaycan hökumətinin sonra 5 kabinədən sonraki 4-cü, 5-cinin sədri olur. Məhəmməd Həsən Hacinski. Bunlar çox önəmli figurlardır ki, Nuru Paşanın Gəncədə olduğu dövrdə məhz Məhəmməd Əmin Rəsulzadə ilə Məhəmməd Həsən Hacinski Nuru Paşa ilə danışığa gedir, o gərgin, böhranlı vəziyyətdən çıxmağa nail oldular. Eyni statusda da orada Azərbaycan hökumətinin başçısı kimi danışıqlarda iştirak edən Fətəli bəy və gördüyünüz kimi Azərbaycan Cumhuriyyətində bir neçə yəni nəsil qohumları ilə birlikdə nəsil olaraq iştirak edən Qasməmmədovların nümayəndəsi. Qardaşı Ələkbər bəy Qasməmmədovun Fövqəladə Təşkilat Komissiyasının sədri kimi fəaliyyəti bəllidir. Burada isə Xəlil bəy Qasməmmədov təsvir olunmuşdur. Azərbaycan Milli Şurası sədrinin müavini Həsən bəy Ağayev. Eyni zamanda 4-cü Dövlət Dumasının nümayəndəsi, Cənubi Qafqazdan yeganə müsəlman nümayəndəsi və bu işlərdə Azərbaycan Milli Şurasının sonradan Gürcüstanda diplomatik nümayəndə və xarici işlər naziri kimi fəaliyyət göstərmiş Məhəmməd Yusif Cəfərov, Aslan Məsədi Kuski, Kostrov Paşa Sultanov, Əhməd Fidinov görürsünüz. Burada isə Ələkbər bəyin arxasında Qudadan bəy Rəfibəyli, hansı ki, həmin ərəbədə Azərbaycan Milli Şurasının iclasında nəzərdə tutulmuşdur ki, məhz Gəncəyə köçəndə, yəni bu hadisələrə əməli baxımdan reallaşması üçün Gəncə qubernator səviyyəsində olan status verilməsi nəzərdə tutulmuşdur, amma ikinci hökumətdə nazir statusunda fəaliyyətə başlayır. Şair Əhməd Cavan, burada görürsünüz şəkildə, Nağışı Zamanlı, Əlaqa Şıxdinski, yəni bunların xüsusi şəhrə, komentariya, təbii ki, bu məclisdə ehtiyacı yoxdur. Bunların hamısı görkəmli cumhuriyyət xadimləridir. Hüseynlu Poiski və bugün artıq barəsində söz açdığımız İsmail Ziyadxanlı və görkəmli ədəbiyyat şurasımız Firuddin bəy Köçərli. Burada prinsip nə götürülübdür? Prinsip götürülübdür ki, Tiflisdən gələn milli şura üzvlərini, yəni bu proseslərdə aktiv rol oynayanları və Gəncədə olan, təbii ki, Milli Şura üzvləri içərisində olan qarşılayan nümayəndələr, çünki bir qismində Gəncədə yerləşiblər. Təbii ki, bu, həmin dövrdə Nuru Paşanın tamam rahatlığı altında ordu artıq yardıma gələn olmuş Gəncədə idi. Uzaqda siz baxın, Osmanlı bayrağını həmin hərbi hissələrin bir cismini görürsünüz. Bir Gəncə ziyalısı, bir də gələcək, belə deyək də, həmin o vətəndaşlıq statusu ilə aktiv iştirak edib bu məsələlərə qoşulacaq Gəncə balası deyə bilərik. Bax, bu Arif Məmmədovun bu gün bizə təqdim elədiyi böyük bir hədiyyədir. Yəni, icazənizlə izin bir neçə kəlmə istəyərdim ki, rəssamın özü fikirlərini biz sizlərdən xanımlar və cənablar, çox ümumiyyət sağ olun, cənablarınızın bu məcəsidir. Cumhuriyyət xadimlərinin Allah onların ruhunu şad eləsin. Bir də Dövlət Qanun Qeydinin Heydər Əliyevin fərmanına əsasən 1989-cu il fərmanı çıxdı. Mən o dövrdən bəriyə mən bu eskizləri edirdim. Bunun reallaşması isə bizdəndirəsi Heydər İlham Əliyevdən sonra bu işinlə başlamada imkan yarattı. Və bu işin görməsində, başlanmasında ən əsas, önəmli cəhət mənə bir nömrəli köməkçi mərhum Tofiq Millətəki Tofiq Pavlovun oğlu Hüseyn Pavlov burada oturubdur. Onun sayəsində o həm maddi və mənəvi cəhətli mənə təsir oldu ki, belə bir əsarı yaradır. Çünki belə bir əsarı yaradır ki, imkan lazımdır. Belə bir düşüncə gəldi. Və bundan sonra tarixçilərimizdə, tarix elmlər tarixçilərimizdə, Müdafiə xanım Əhmədova çox böyük fəaliyyət.
biləcəyim bu qədər. Allah o qışa biləsin, sizə xoş gəlmişsiniz. Çox sağ olun. Çox sağ olun. Bizdən də yaxşı bilirdilər. Ona görə istiqlal qoydular ki, istiqlal daha geniş məfhumdur.
istiqlal müstəqillikdən də geniş məlumdur. Mən saydım, təxminən 20-yə qədər mənası var istiqlalın. Sərbəst yaşamaq, azad yaşamaq, azad yaşamaq haqqına sahib olmaq, nə, bir 20-yə qədər mənası var. Olur ki, biz bu bayramın adını istiqlal bayramı kimi deyək. Və cümhuriyyət səbət deyil, nəticəli. Yəni, biz bugün 90-lı qeyd etdiyimiz bu bayram səbəb deyil, nəticəli səbəb istiqlal məhkəməsidir ki, bu istiqlal məhkəməsini yaradan kişilər, bax, dayanırlar orada, biz də onlara baxırıq. Yəni, o məhkəmə, o idarə Ağzı.
Merhaba.